Sinaz Bayramov təhsil müəssisələrində tədrisin nə vaxt davam etdiriləcəyi ilə bağlı məsələyə aydınlıq gətirib. Qafqaz İnfo xəbər verir ki, nazir AzTV-də yayımlanan hədəf verilişində bununla bağlı Nazirlər Kabineti yanında Operativ Qərargahın yeni qərarından sonra ictimaiyyətə açıqlama veriləcəyini deyib. Ölkə başçısının tapşırığına uyğun olaraq Azərbaycanda ilk koronavirus halı aşkar edildikdən cəmi bir neçə gün Mart ayının 3-ündə tədris prosesinin bütün təhsil məsələlərində dayandırılması barədə qərar qəbul edildi. Nazirlər kabineti yanında operativ qərargah bütün riskləri nəzərə alaraq ölçüb-bitmiş formada sanitar epidemioloji vəziyyətdən asılı olaraq qərar qəbul edəcək və bu müddətin uzadılması barədə qərar qəbul edilərsə bu həftə ərzində Azərbaycan ictimaiyyətinə məlumat veriləcək.